Yəni pasientimiz 105 kilo çəkidədir. Artıq çəkidən əziyyət çəkir. 15-20 kiloya yaxın çəki atmaq istəyir. Buna görə əməliyyatı eləməyə ehtiyac yoxdur. Sadəcə mədə balonu qoyacaq indi. Proses 15-20 dəqiqə çəkir və 4-6 ay ərzində pasientimiz bu 15-20 kilo çəkidən qurtulmuş olacaq. İndi balonu qoyuruq və ayılıb gündəli işinə davam eləyəcək. Bu balon şişirdilməmiş haldadır. İndi bunu ağız yolundan mədənin səsinə salacaq, orada şişirdəcəyik və bu hissəsi xaric olacaq, balon içəridə qalacaq. Deməli, mədə balonunu artıq şişirtdi, prosedurumuz bitdi, ümumi 15 dəqiqə çəkdi. Bu gördüyünüz göy rəngdə olan balondur, mədənin içərisindədir. Doktor, sağ olun, Allah razı olsun. Heç elə bilər ki, quranan da olsun, mən buraya gəlməmişəm. Elə yatmışam da yani. Arıqı, marıqı, heç nə də yoxdur.